Salam, Azərbaycan Əlində Xəbərlər proqramımın 10.00 olan buraxılış efirdədir, studiyada Emir Əliyevdir. Gürcistanda koronavirusa 8.767 yeni yoluxma halı qeyd alınıb, 5.173 nəfər sağılıb, 49 pasiyent vəfat edib. Koronavirusa yeni yoluxma hallarının 70%-i artıq omikron ştamının payına düşür. Hindistan ştamı deltaya yoluxanların sayı getdikcə azalır. Epidemiologlar fevral ayını 6-cı dalğanın ən ağır fazası olaraq göstərirlər. Məhz bu dövrdə onlar hazırki statistikanın demək olar ki, 3 dəfə artacağını proqnozlaşdırırlar. Yeni yetmələr və uşaqlar yeni ştamın hədəfidir. Hazırda Çiçikvili klinikasında 165 pasiyent müalicə olunur. Müraciətlərin sayı son bir həftədə demək olar 2-4 dəfə artıb. İctimai məktəblərin 23.869 şagirdin valideyni bu həftə onlayn təhsilə keçmək arzusunu ifadə edib ki, bu da indiyədək olan göstəricilərlə müqayisədə bir həftəlik rekorddur. Bu barədə məlumatı Gürcistanın birinci kanalına Təhsil Nazirliyindən veriblər. Qurumun verdiyi məlumata görə bu göstəricilərə infeksiyaya yoluxma halının təsdiqlənməsinə görə bağlanan siniflərdən olan şagirdlər daxil deyil. Təhsil Nazirliyi bu barədə həftənin sonuna dək məlumat verəcək. Paralel olaraq onlayn təhsil formasının ləğvi üçün 4842 valideyn müraciət edib. Xatırladaq ki, şagirdlərin valideynlərinin 2021-2022-ci il tədris ilinin yaz semestrində də davamiyyət forması və distansional təhsil arasında seçim etmək imkanı var. Gürcistanın vitse baş naziri, Xarici İşlər Naziri David Zalqalyani Litvaya rəsmi səfər çərçivəsində bu ölkənin prezidenti Gitana Nauseda ilə görüşüb. Bu barədə Gürcistan Xarici İşlər Nazirliyi məlumat yayır. Qurumun məlumatına görə prezidentlə görüşdə Litvanın Gürcistanın suverenliyi, ərazi bütövlüyü və ölkənin Avroatlantik inteqrasiya prosesinə güclü dəstəyini vurğulayıb. Bununla yanaşı Xarici İşlər Nazirliyinin məlumatına görə mövcud təhlükəsizlik mühitinə və Rusiya ilə davam edən dialoqa xüsusi diqqət yetirilərək tərəfdaş ölkələrin Gürcistan və Ukraynanın istəklərini dəstəkləməklə bağlı güclü mövqeyi bir daha vurğulanıb. Həmçinin NATO, Amerika Birləşmiş Ştatları və dost ölkələrə yüksək səviyyəli koordinasiyanın davam etdirilməsinin vacibliyi vurğulanıb. Bugün Cenevrədə Amerika Birləşmiş Ştatları Dövlət Katibi Antony Blinken ilə Rusiya Xarici İşlər Naziri Sergey Lavrov arasında danışıqlar keçiriləcək. Antony Blinken və Sergey Lavrov artıq Cenevrə şəhərindədirlər. Görüşdə müzakirə olunacaq əsas məsələ Rusiya tərəfindən təhlükəsizlik zəmanəti ilə əlaqədar təkliflər olacaq. Məlum olunduğu kimi, Rusiya NATO-nun genişlənməyəcəyini və Alyansın Rusiya sərhədi yaxınlığında silah yerləşdirməsini dayandıracağına dair təminat istəyir. Birləşmiş Ştatlarda fundamental məsələlərlə bağlı danışıqlar aparmaq planının olmadığını və bütün ölkələrin öz müttəfiqlərini seçmək hüququna yerindən baxılmayacağını bildiriblər. Bununla yanaşı, Vaşinqtonda müttəfiqlərə razılıq əsasında digər məsələlərdə Rusiya ilə dialoqu davam etdirməyə hazır olduqlarını bildirirlər. İsveçrədəki görüşdən əvvəl Amerika Birləşmiş Ştatları Dövlət Katibi Rusiyanın təcavüzündən və NATO-nun rolundan danışıb. Nümunə olaraq Gürcistanı göstərib, Rusiya NATO-nun problem olduğunu deyir. İlk baxışdan bu cəfəngiyatdır. Rusiyanın Gürcistana təcavüzündən sonra 13 il ərzində 300 minə yaxın Gürcistan vətəndaşı öz evlərini tərk etmək məcburiyyətində qalıb. Bu barədə Amerika Birləşmiş Ştatları Dövlət Katibi Antony Blinken Atlantik Brünken'in Almaniyanın Amerika Şurası və Marshall Fondunun təşkilatçılığı ilə keçirilən tədbirdə çıxışı zamanı bildirib. Onun sözlərinə görə Rusiyanın səyləri qonşu ölkələri marionetkaya çevirməyə yönəlib. Amerika Birləşmiş Ştatları Prezidenti Joe Biden Rusiyanın müdaxiləsi ilə bağlı açıqlamasına aydınlıq gətirib. Bidenin də dediyi kimi istənilən Rus bölməsinin Ukrayna sərhədini keçməsi Ukraynaya müdaxilə kimi qiymətlənməyəcək və bunun ardınca Amerika Birləşmiş Ştatları və müttəfiqləri tərəfindən cavab addımları atılacaq. Bundan əvvəl Biden Rusiyanın Ukraynaya qarşı kiçik müdaxilə həyata keçirəcəyini istisna etmədiyini bildirib. Böyük dövlətlərə xatırlatmaq istəyirik ki, kiçik müdaxilə və kiçik xalq yoxdur.
Bu barədə Ukrayna prezidenti Vladimir Zelenski Amerika Birləşmiş Ştatları prezidenti Joe Bidenin bəyanatına cavab olaraq bildirib. Zelenskinin də qeyd etdiyi kimi kiçik qurban və yaxınlarının itkisinin səbəb olduğu kiçik kədər yoxdur. Ukrayna prezidenti Polşalı həmkarı ilə sərhəddə Rus qoşunlarının səfərbər olunmasını müzakirə edib. Görüş Polşa prezidentinin iqamətgahında keçirilib. Amerika Birləşmiş Ştatları Rusiyanın xaricdəki zərərli fəaliyyət ilə əlaqəli olan 4 Ukrayna vətəndaşına sanksiya tətbiq edib. Məlumatı Amerika Birləşmiş Ştatları Xəzinə Departamenti yayır. Dırnaqarası qara siyasiya Ukraynanın Milli Təhlükəsizlik və Müdafiə Bürosunun keçmiş rəis müavini Vladimir Sivkoviçin, müxalif deputatlar Taras Kozak və Oleg Voloshinin, eləcə də Ali Radanın keçmiş deputatı Vladimir Oleykinin adı daxil edilib. Washingtondan bildirirlər ki, şəxslər Rusiya Federal Təhlükəsizlik Xidmətinin göstərişi ilə hərəkət ediblər və Kreml tərəfindən idarə olunan sabitliyin pozulmasının kampaniyasından rol oynayıblar. Amerika Birləşmiş Ştatları Xəzinə Departamentindən Rusiyaya, Ukraynaya yenidən müdaxilə edəcəyi tədqirdə əlavə sanksiyalar tətbiq etməyə hazır olduqlarını bildiriblər. Rusiya geniş miqyaslı dəniz təlimlərinin keçiriləcəyini elan edir. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə, təlimlər yanvar-fevral aylarında Sakit və Atlantik okeanlarda keçiriləcək. Dəniz manevrləri həmçinin Aralıq dənizi, Şimal və Oxot dənizində də keçiriləcək. Təlimdə 140 hərbi gəmi, 60 təyyarə və 10.000 hərbçi iştirak edəcək. Bundan əlavə, yanvarın 21-də Çin, Rusiya və İranın bircə hərbi dəniz təlimləri keçiriləcəyi ilə bağlı məlumat var. Paralel olaraq NATO tərəfindən geniş miqyaslı təlimlərin keçirilməsi elan edilir. Soyuq cavab adlanan manevrdə 28 ölkə və 35.000 hərbçi cəlb olunacaq məlumatı Amerika Birləşmiş Ştatlarının NATO-dakı nümayəndəsi yayır. Bu sizə 12.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə 15.00-a qədər sağollaşıram.